Təbiətdə hansı rəng yoxdur? Təbiətdə mən belə baxanda ki, şəhər yerində çox rənglər yoxdur. Ancaq rayonlarda, dağlarda bütün rənglər var. Təbiətdə daha çox yaşıl, göy, bu rənglər var, karistemi. Yəni təbiətdə məncə bütün rənglər var. Təbiətdə hansı rəng yoxdur? Təbiətdə hansı rəng yoxdur? Hamısı var da. Təbiətdə hansı rəng yoxdur? Təbiətdə olmayan rəng var. Bütün rənglər təbiətdən ayrılır. Təbiətdə hansı rəng yoxdur? Hansı rəng yoxdur? Təbiətdə bütün rənglər var axı məncə elə bilirəm. Mən elə bilirəm. Amma mənim sevdiyim rənglər var. Hansı rəngləri sevirsiniz? Sarı rəngi xoşduram, yaşılı, qırmızını belə. Ən çox yaşlı sevirəm. Əslində bilirsiniz nətərdir? Bax yaşıl var. Məsələn tutaq ki, ağaclar, otlardır, yarpaqlardır. Göy rəng də vardı. Məsələn göyün rəngindən müxtəlif rənglər vardı. Sarı rəng də var, bitkilərdir. Mən deyərdim ki, olmayan rəng yoxdur. Bu mənim fikrimdir. Təbiətdə demək olar hər bir rəng var. Təbiətdə bildiyimiz bütün rənglər var.